Yeni Azərbaycan Partiyası Gəncə Şəhər Təşkilatının və Heydər Əliyev Mərkəzinin birgə təşkilatçılığı ilə Sağlam Həyat Tərsini Vərdişə Çevir adlı tədbir keçirilib. Ümummilli lider Heydər Əliyevin 100 illiyinə həsr olunan tədbirdə müxtəlif sahələrdə fəaliyyət göstərən ictimaiyyət nümayəndələri, idmançılar və gənclər iştirak ediblər. Çıxış edənlər sürətlə inkişaf edən texnologiyaların gəncləri passiv həyat tərzinə yönətdiyini, idmandan uzaq saldığını qeyd ediblər. Gənclərin zərərli vərdişlərdən uzaq durması, sağlam həyat tərzini rəhbər tutması, bu istiqamətdə maarifləndirmə tədbirlərinin əhəmiyyəti vurğulanıb. Gəncləri maraqlandıran suallar spikerlər tərəfindən cavablandırılıb və belə tədbirlərin mütəmadi keçiriləcəyinə diqqət çəkilib. Düşünürəm ki, belə tədbirlərin keçirilməsi şəhərimizdə çox vacibdir. Əsasən də müasir zamanda gənclərimiz telefondan və digər cihazlardan çox aşırı çox istifadə edir. Düşünürəm ki, sırf idmana, sağlam həyat tərzinə yönəltmək, maarifləndirmək gəncləri bizim borcumuzdur. Buna görə də mən böyük məmnuniyyətlə iştirak edirəm bu tədbirdə. Öz alpinizmlə bağlı olan təcrübələrimi bölüşmək istəyirəm. Çünki alpinizmin və idmanın mənim həyatıma göstərdiyi təsir çox böyükdür.